Mənim yolum çox çətinmi? Məncə çox deyil. Biraz mənim kimi yıxılmayan divarları var. Bəzən qısqanc dostlar, bəzən uzaq sevənləri. İtirsəm də üzülməyəcəm. Sən boş qayğılanma, qorxma mənə, heç bir şey olmaz. Yanlış ya da doğru, mən yaşadım öz həyatımı. Mən beləyəm. Yanlış da olsa, ah mən nə yaşadım, yada saldım xəyallarımı. Ayrı dünyalarda fərqli-fərqli düşüncələrdə mən beləyəm, öz yolum var. Təşəkkür edirik. Orada mən düşünürdüm, infa zamanı deyəcək ki, mənim böyük ürəyim var. Amma sən demə, mənim böyük xətalarım var. Həyat elə bir şeydir ki, həyat boyu çox xətalar edirik. Səmi etiraflara görə çox sağ olun, qəmə. Əsas odur ki... Bu sizin yolunuzdur. Bəli, bu sizin yolunuzdur, sevgi dolu bir yolunuzdur. Sağ olun, çox sağ olun. Hazırda bizi izləyən tamaşaçılar əgər bir qədər Azərbaycandan, Baydaq Bakıdan uzaqdırlarsa, yolunuzu məhz elə bizim olduğumuz məkandan da salabiliriz. Biz Beynəlxalq Muğam Mərkəzindəyik, Ud Kafesindəyik. Bənzərsiz gözəlliklər sahibi olan Azərbaycan bugün artıq öz əllərini bütün təşrif buran qonaqlar üçün açıb. Bunun üçün geniş infrastruktur, bütün imkanlar, asanlaşdırılmış viza xidməti və s. və ilax. Hələ gerçəkləşən layihələrdən, tədbirlərdən, forumlardan, seminarlardan, sammitlərdən danışmıraq. Bəli, və elə bugünlərdə də Azərbaycan Turizm Sammiti 2019 öz işini yekunlaşdırdı və bayaq verilişimizin əvvəlində dediyimiz kimi Azərbaycan televiziyası da burada xüsusi mükafat atlara layiq görüldü. Mətbuat işçilərinin arasından seçildi. Biz təşəkkür edirik. Əlbəttə bu təşəkkürlərimizə eyni zamanda bizim studiyamızın qonağına bildirəcəyi qonağımızsa kimdir?
Qonağımız Dövlət Turizm Agentliyinin mətbuat xidmətinin rəhbəri Kənan Məlim Quluzadədir. Xoş gəlmisiniz. Xoş gördük. Elə geyiminizə uyğun mikrofonu da sizin üçün hazırlamışıq. Baxın. Seçə bilərsiniz. Necəsiniz? Necə gəldiniz? Böyük bir tədbiri artıq arxada qoydunuz, Kənan Məlim. Bəli, əslində summit bizim üçün illik hesabatdır. Bəli. Və biz gördüyümüz işlər haqqında məlumat verdik cəmiyyətimizə. Summitdə 1500-dən çox nümayəndə var idi, yəni iştirakçı var idi. Bu həm hökumət nümayəndələri idi, həm biznes strukturların, həm diplomatik strukturların, həm də növbəti ilə olan planlarımızı açıqladıq. Əslində, bizim planlarımız bəllidir, çünki biz keçən ilki sammitdə Azərbaycanın turizm inkişaf konsepsiyasını 2018-2023-cü illəri əhatə edən konsepsiyasını artıq təqdim etmişdi. Bu dəfə isə daha detallı dedik ki, nə edəcək ki, turistlərin sayı da artsın Azərbaycanda və onların məmnunluq səviyyəsi də əlbəttə ki, daha yüksək olsun. O vaxt bu planlar idi, amma indi artıq reallaşıb, həm turistlərin sayı artıb, həm də viza xidmətləri asanlaşıb, gələnlərin sayı daha çoxdur. Bəli, elədir, amma əslində biz də dayanmaq istəmirik. Azərbaycanın turizm potensialı çox genişdir və bu ay yəqin ki, biz sərhəddə artıq ölkəmizin 3 milyonuncu qonağını qarşılayacaq. Biz qarşılayacaq, amma 3 milyon da yəni ki, bu maksimum bir hədd deyil. Biz düşünürük ki, yaxın bir 4 il ərzində 1 milyon da artıra biləcəyik, yəni 4 milyona gələcəyik 2023-cü ilə, artıra da gedəcəyik inşallah. Bəli, bu fikri elə həmin sammitdə cənab Florian Zengşmidt söyləmişdi ki, bəli, Azərbaycan Turizm Bürosunun icraçı direktorudur Florian. Bəli, 2023-cü ildə 4 milyona yaxın çatdıracaq. Ümumiyyətlə, bax, bu belə tədbirlərin, sammitlərin əhəmiyyəti nədədir, Kənan müəllim, eyni zamanda? Tutaq ki, mən fərqindən danışım. Ötən ilki sammit bizim üçün nə idi? Ötən il aprel ayında Cənab Prezident Dövlət Turizm Agentliyinin yaradılması haqqında qərar verdi. Sentyabrda bizim strukturumuz təsdiqləndi və ötən ilin oktyabrında biz ilk olaraq öz Azərbaycan Turizm Bürosu və Dövlət Turizm Agentliyinin komandasını cəmiyyətə tanıtdıq. Yəni, bir təqdimatı idi ki, kimlər hansı istiqamətdə fəaliyyət göstərir, tutaq ki, mətbuat, media, ictimai əlaqələrdə. Mən, məsəl üçün, turizm strategiyasında digər əməkdaş, məsəl üçün, marketingdə filan gəz, brendingdə hamı bir-bir olaraq cəmiyyətə göstərdi və konsepsiyamızı nümayiş etdirdi. Bu il isə artıq hesabat ilimiz idi əslində. Yəni ki, biz nə etmişik, necə etmişik, o suallara cavab verməli idi və cavab da verdik. Yəni ki, biz də orada sammitdə tək belə deyək də çıxışlar olmadı ki, çıxış etdiyi çəkildik. Orada diskussiya formatında da keçirilirdi. İnteraktiv idi, bəli, panellər var idi ki, birbaşa suallar verilirdi. Həm biznes strukturları tərəfdən, həm digər dövlət strukturların tərəfindən. Tələbələr tərəfindən 200-dən çox tələbə orada iştirak edirdi, misal üçün, yəni ki, onlar da, məsələn, belə deyək, gələcəklərini müəyyən etmək istəyən insanlardır ki, onlar bilməlidirlər ki, turizm haradan başlayıb, hara kimi gedəcək ki, həyatları ona bağlasınlar və yaxud da yox. Əlbəttə, bu hesabat ilə idi. Biz düşünürük ki, rəqəmlər belə hesabat üçün pis rəqəmlər deyil əslində. Yəni ki, ilk 10 ay ərzində bu il Azərbaycana gələn xarici vətəndaşların sayı 10,9 dəfə artıb. Yeni bazarlar açılıb, yəni ki, hədəfimiz o idi ki, ancaq bir bazardan, iki bazardan asılı olmasın turizmimiz, daha rəngarəng olsun. Bu il böyük artım oldu və yeni bazar kimi biz bunu qəbul edirik, bu Hindistan, Pakistan, Çin istiqamətindən, Cənubi Koreya, Yaponiya istiqamətindən, Avropadan ciddi artım rəqəmləri oldu və s. ki, bu da rəngarəngliyi əlbəttə ki, edir və bugün də, belə desək, Azərbaycanda, Bakının küçələrində biz fərqli xalqların nümayəndələrini müşahidə edə bilirik, əlbəttə ki. Hal-hazırda mövsümündə. Bəli, əlbəttə ki. Hal-hazırda ölkəmizə gələn turistlər daha çox hansı ölkələrə həyat edir? Daha çox xarici vətəndaşlar bizə gələn, yəni ilk dörtlük bu, ənənəvi dörtlükdür. Rusiya, Gürcistan, İran, Türkiyə. Bu il beşliyə Səudiyyə Ərəbistanı daxil olub, oradan çox böyük artım var. Həmən istiqamətdən, məsəl üçün, 20-likdən danışanda böyük artım var İsraildən.
MDB ölkələrindən, Ukraynadır, Qazaxıstandır, bunlardan artım, çox artım var, Türkmənistandan artım var, bu yaxın qonşularımızı deyirik. Avropa ölkələrindən, bu Böyük Britaniyadır, Fransadır, Polşadır, İtaliyadır, İsveçrədir və digərlərdir ki, Avropa istiqamətindən artım var. Çin, Hindistan, Pakistanı mən artıq vurguladım. Amerika Birləşmiş Ştatlarından, Kanadadan, hətta Avstraliyadan da artım var. Müəyyən ölkələr var ki, azalma qeyd olunub bu istiqamətlərdən. Daha çox yaxın şərq ölkələridir. Orada da yəni, onların Azərbaycana gəlmə şərtləri fərqləndirilib deyənə və uçuşların sayında dəyişiklik edilib deyənə azalma var. Amma ümumi mənzərə əlbəttə ki, pozitivdir, müsbətdir və İnandıq ki, belə də davam edəcək. Söhbətinizdə, buraxınızda da bu hissə olur. Biz gəlin bir qədər də Dövlət Turizm Agentliyinin keçirdiyi müsabiqə qaliblərinə yönəldək. Bu haqda danışmaya bilmərik. Əlbəttə, jurnalistlər çox aktivdirlər bu işdə və hiss olunur ki, siz jurnalistlərlə çox əlaqəli işləyirsiniz. Yəni, həm mətbuat konferansında mən də oradaydım və Kənan mənim jurnalistlər kifayət qədər cəsarətli, kifayət qədər aktiv suallar ünvanlayırlar və deyək ki, bu həm də bir diskussiya şəklində, sual-cavab deyil, bir diskussiya şəklində, dialoq şəklində, hətta bəli polemika səviyyəsində belə qalıb. Belə dəyərləndirizə görə təşəkkür edirəm əslində. Biz dövlət qurumu olaraq, tam olaraq media cəmiyyətə açıq, şəffaf bir qurumuq. Biz elə birinci sammitdə də onu qeyd etmişdik ki, bizim işimizin böyük bir hissəsi mediadan, jurnalistlərdən, kütləvi informasiya vasitələrindən asılıdır. Çünki turizm təbliğat deməkdir o cümlədən və mediasız biz bu təbliğatı apara bilmərik. Media bizim üçün həm təbliğatdır, həm marifləndirmədir, həm belə deyək, qonaqpərvərlik səviyyəsinin artırılmasıdır ölkədə və s. Ona görə media ilə biz əlbəttə ki, mütləq yəni partner olmalıyıq. Ona görə də bəli media ilə əlbəttə ki, jurnalistlərlə biz demək olar ki, yəni ki, bizim qapılarımız həmişə açıqdır və jurnalistlər həmişə bizim gəlib, məsəl üçün, fəaliyyətimizi işıqlandıra bilirlər. O cümlədən biz də tez-tez efirdə oluruq. Ən haqsız da sizin efirinizdə. Yəni ki, mən onu vurgulamaq istəyirdim ki, doğrudan da siz ikiniz, əlbəttə ki, sizin kanal və s. Bəlkə də ən aktiv, məsələn, veriliş aparıcısınız ki, yəni elə demək olar ki, elə həftə də olmasa ay yoxdur ki, Nəcbə xanım mənə zəhv vurmasın ki, gəlin. Siz hər zaman qəbul edirsiniz. Təşəkkür edirik ki, dəvətimizi qəbul edirsiniz. Çünki turizm sahəsi çox eyni zamanda yaradıcı bir sahədir də. Yəni, eyni zamanda çox aktiv bir sahədir və siz, maşallah, biz göz açmağa imkan tapmırıq ki, Kənan mənim buradan gedəcək və axşam yeni bir belə deyək də, hansısa bir xəbər, hansısa məlumat artıq mətbuatdadır. Biz artıq gözləyirik ki, yəni, çox yeni məlumatlar, yeni xəbərlər, turizm sahəsində baş verən ən son belə deyək də, bilmirəm, o yaradıcı münasibətiniz göz önündədir. Yəni, bir yerdə qalınmır və müxtəlif rakurslardan bir kreativ yanaşma var sanki bu sahəyə. Ümumiyyətlə, turizm çox dinamik bir sahədir. Həm də ki, turizm tək iqtisadiyyat deyil. Turizm həm də tanıtımdır. Yəni, mədəni, tarixi və s. Biz də, məsəl üçün, bizim fəaliyyətimiz iki hissədən ibarətdir əslində. Yəni, turizmin inkişafıdır. Bir də mədəni, tarixi irsimizin qorunmasıdır. Bilirsiniz ki, Dövlət Turizm Agentliyinin nəticəsində 7 qoruq fəaliyyət göstərir. Bu, məsəl üçün, Xınalıq, Yanardağ və s. Və əsas vəzifəmiz bizim həmən o mədəni irsi qorumaqdır. İlk növbədə, yəni turist gəldi, gəlmədi, biz onu qorumalıyıq, çünki o bizimdir. Əlbəttə, ikinci məsələ isə onları turistlər üçün daha cəlb edici edib, onları turizm məhsuluna çevirməkdir. O artıq biznes tərəfidir. Amma bununla yanaşı, əlbəttə ki, hər bir turistə biz gələndə gəlir mənbəyə kimi tək baxmırıq. Yəni ki, biz o insanı elə dəyərləndiririk ki, bu adam Azərbaycanla elə tanış olmalıdır ki, sonradan özü də Azərbaycanı öz ətrafına biz istədiyimiz kimi də tanıta bilsin. Bu bizim canımızdadır, ruhumuzdadır, Kənan müəllim. Hətta küçələrdə biz şahidə oluruq ki, tanımayan insan əgər müraciət etmədikdə belə dayanıb nəyəsə düşünürsə, yaxınlaşırlar bizim həmətənlərimiz, soruşurlar, maraqlanırlar, qapıya ünvanına kimi yola salırlar, yəni təmin nasıl. Biz bu məsələdə çox orqanikik. Bəli.
Bəli, bu bizim milli xüsusiyyətimizdən irəli gəlir əlbəttə. Və Kənan mənim söz verib ki, Dövlət Turizm Agentliyinə belə deyək də həmin o mədəni dediniz ki, o istiqamətlər də var da. Bizim ölkəmizə təşrif buyuran o mütəxəssisləri də bizim verilişimizə dəvət edəcək, gətirəcək. Ötən dəfə belə mütləq, əlbəttə ki, mütləq. Bizim qonaqlar, bizim demək olar ki, hər gün xaricdən qonaqlarımız olur. Bu həm turizm şirkətlərinin nümayəndələridir, həm media nümayəndələridir, bloqerlərdir, araşdırmaçılardır və s. Yəni ki, prioritet bazarlardan bizim 12 istiqamətimiz var ki, prioritet istiqamət seçmişik. Oradan bir çox insanları, mütəxəssisləri biz Azərbaycana gətiririk ki, Azərbaycandan real olaraq həm belə mədəni tarixi və s. məsələləri bilsinlər, həm də ki, biznes imkanlarını araşdırsınlar ki, onlar Azərbaycana turistlərin gətirilməsini təşkil eləsin. Məhz buna görə də yeni o bazarlar ki, biz deyirik, açılır. Bunun sayəsində olur. Məsələn, bir maraqlı faktı deyim, bugünlərdə olub. Biz Koreyadan tanınmış bir verilişin aparıcılarını Azərbaycana gətirmişdik. Onlar Cənubi Koreyadan var. Burada verilişi çəkəndən sonra verilişin səhəri günü Koreyada axtarış sistemlərində, internetdə ən populyar iki söz var idi. Biri Azərbaycan idi, digəri Bakı. Yəni bu effekt verir əlbəttə. Görünür həqiqətən də tanınmış aparıcılar imiş onlar ki. İşlərinin öhdəsinə gələ bildilər. Təşəkkür edirik. Amma bu praktikanı yəqin ki, digər ölkələrlə davam etdirmək yaxşı. Əlbəttə, əlbəttə. Bu günlərdə misal üçün bizdə indi çəkilişi gedir. Rusiya kanallarının çəkilişi gedir. Məsəl üçün mən biləyim görə 50-yə yaxın süjet hazırlayır. Məsəl üçün RENTV kanalı Azərbaycanda biz də ona yardımçı oluruq. Türkiyədən çəkiliş qrupu var. Bu günlərdə məsəl üçün bundan öncə Fransadan gəlmişdilər və s. Əl-Cəzirə kanalı məsəl üçün Azərbaycan turizminə silsilə məsəl üçün verilişlər hazırlayıb. Bu günlərin söhbəti də amma əlbəttə ki, daha geniş auditoriya. Bir dəfə şahid oldum, Discovery Channel-da Flame Towers-dan çəkiliş aparmışlar. Çox insanı yaşadan zövq və ruh verən bir proqramıdır. Ona görə ki, Azərbaycanlı, ona görə ki, məhz paytaxt Bakıda oryalaşmış. CNN-də, Euronews-də, Discovery Channel-də, BBC-də. Bu sonuncu dəfə, misal üçün, 29-unda bizim summit idi. 28-i axşam biz Moskvada bir tədbirdə iştirak edirik. Biz deyəndə mən də səfirliyimizin nümayəndəsi mədəniyyət üzrə ataşəyimiz Nigar xanım. NatGeo National Geographic Traveler jurnalının illik mükafatları verilirdi. Bu onlayn səs vermə nəticəsindədir. 450 mindən çox insan həmin səs vermədə iştirak etmişdi və qaliblərdən biri Azərbaycan oldu. Nominasiyada ən yaxşı ekskursiya istiqaməti idi ki, bu da National Geographic jurnalının seçməkdir bu il üçün. Yəni ki, biz bir az da davam etsək, Suğra xanım bizə bunu keçməyəcək. Təşəkkür edirik Kənan müəllim. Siz sağ olun. Təşəkkür edirik Kənan müəllim. Uğurlarımız bol olsun. Uğurlarımız deyirsiniz. Və tamaşaçıya söyləməyə həmişə sözünüz var. Çox sağ olun. Təşəkkür edirik sizə. Biz xatırladırıq ki, əziz tamaşaçılarımız, bu dəqiqələrdə bizim studiyamızın qonağı Dövlət Turizm Agentliyinin mətbuat xidmətinin rəhbəri Kənan müəllim Quluzadə idi. Bizim isə verilişimiz davam edir səhər çağı efirdədir.